Yəni o kriteriyalar arasında fəaliyyət göstərirlər. Yaxşı olmazdı ki, əslində bu verilişsin xeyrinizədir. Qanun qəbul olunsun. Niyə orada burada qəbul edirsiniz? Oturun rahat, lisensiyadır, lisensiyanızı alın. Və insanlarla da açıq, yəni orada burada gizlənməyə nə bir şey. Əgər doğrudan sənin etdiklərində insanlara kömək edirsənsə, azim otur rahat şəkildə, özünü bir götür bir yer və insanları qəbul et. Digər tərəfdən, psixi sağlamlıq haqqında qanun var. Sən durub mənə deyirsən ki, sənin bir düşmənin var, sənin ayağını qazır, nə bilim, onu bunu. Mən gedib düşmən axtarışına çıxıram. Mənim o psixi sağlamlıq haqqında bir dəqiqə azim. Və psixi təhlükəsizlik haqqında bu qanunlar qəbul olunmalıdır. Sən, mən durub sabah bir cinayət edəcəm, kim cavab etdi? Mənə almaz deyib, mənə Dilarə xanım deyib, mənə... Bəlkə mən deyirəm, get filan kəsi öldü, bəlkə onu deyirəm mən. Mən haradan bilirəm sən onu deyirəm sən? Deyirəm, get cinayət... Yox, məsələ burasındadır ki, tək ki 16 yaşına qədər tək gəlməməlidir, onu kimsə gətirməlidir və özü həddibuluğa çatıbsa, müstəqil sənə müraciət edir. Əgər orada doğrudan bir problem varsa, onun ailəsinə deyirsənmi bu haqda? Niyə demirəm? Deyirəm, məsəl üçün, gələndə tək gəlmirəm, məsəl gələn. Heç mən demirəm ki, tək gəl, məsəl üçün. Nə varsa, hamısı nasib deyirəm. Mən, niyə, məsəl üçün, sənə çıxanı səhə deməyim, başqasına deməyim. Sənə çıxanı səhə deyirəm, da, məsəl, olanlar dübbə düz deməyim. Cin şeytan əməli var. Olmasa, bu şey yaramaz. Yəni, sən də cin şeytanla işləyirsən. Baxçılıq vədir. Baxçılıq. Yəcənə xanımın bir sözü var. Deyirlər, mən, nə bilim, ulduzlardan danışıram, Marslardan, nə bilim, hamısı falçılıqdır. Hamısı falçılıqdır. Mən, nə bilim, nə... Bindir, sən cin şeytanla işləyirsən. Mən... Yox, burada aydınlaşdırdı. Deyəndə, hamısı cin şeytan əməldi, əlbəttə ki. Tövbə, mən ona işləmək istəyirəm. Hamısı cin şeytan əməldi. Əslində, o burada bildi ki, cinlə şeytanla, bir də ki, bu Dilara xanım dedi ki, mən mübarizə aparım. Əcim, sən hansı dövlətdə yaşayırsan? Sən nə ilə, hansı bir normativ aqtla, sən deyirsən ki, mən filan kəsə qarşı mübarizə apardım. Necə, gedməyin o yanı. Təsə çıxıb, gedmə, gedmədilər, onun qabağını kəstim, bunun qabağını kəstim, bunu etdim. Absurd bir şeydir. Doğrudan da, yəni bu sual çıxır. Kimin haqqı ola bilər ki, kimisə yoxlasın? Yəni ən azı, misal üçün, mən necə yoxlayayım ki, yeganə xanım düz deyir, yoxsa yalan deyir? Ən azı o istidad mənim özümdə olsun ki, mən onu yoxlaya bilim. Bu birinci məsələ. İkinci məsələ, onun yanına getmə deyəndə hansı argumenti gətirirsən və kimin yanına get söhbətini deyirsinizmi? Bu açıqlama olacaq mı reklamlardan sonra? Verilişin baş sponsoru Tamam, bir də axşamınız xeyir və biz yenidən bu müzakirəni davam etdiririk. Söhbət, əsas söhbətimiz budur. Ümumiyyətlə, falçılıq, baxıcılıq öncə görməli işi tənzimlənməlidirmi? Hansısa bir yolla tənzimlənməlidirmi? Nizama salınmalıdır. Ümumiyyətlə, bilinməlidir kimdə istidad var, kimdə istidad yoxdur, kim fırıldaqçıdır, kim həqiqəti söylür və s. Bu məsələ ehtiyac varmı süzülsün, yoxsa olduğu kimi qalsın? Bax, bu məsələni müzakirə eləmək üçün bura yığışmışıq. 100% təbii qəbələ konserv zonu sizin üçün hazırlanan dama-dama toplanan jale şirələrinin baş sponsorluğu ilə. Jale şirələri təbiidir, heç bir qatı-qatamadan süfrənizə gəlir, gəlir ki, ağız dadınız olsun. Azərbaycan dilbər güşələrindən biri olan qəbələdə yerləşən bu zavodda sizin üçün sağlam, təmiz məhsul hazırlanır. Ekoloji cəhətdən təmiz və heç bir qatı-qatamadan süfrənizə gəlir. Alın jale şirələrini, ağzınız dada gəlsin. Və zolatoy sat şirələri də məhz bu zavodda sizin üçün istisna olunur. Bu şirələrin dadına baxın. Biz isə mövzumuzu davam etdirək. Mən sözsüz Dilara xanımı bu sualı verəcəm, amma Niyazi müəllimdən söhbətdən sonra. Niyazi müəllim, çox maraqlı bir mənzərənin şahidi olduq, amma əsas sual, hər halda, filosofsuz, fəlsəfə ilmləri doktorusuz, niyə insanlar falçılara inanır? 2010-cu ildir, bu qədər texnologiya, bu qədər inkişaf, yəni şuurda inkişaf getdi, sıçrayış getdi, nə baş verir? Bilsiniz, bu marifçilik dövründə belə bir illüziya vardır ki, ağılla hər şeyə qələbə çalmaq olur, hər şey aydınlaşdırmaq olur və s. O məsələ indi də marifçilik ideyası altında indi də qalıbdır. Amma əslinə baxsan, insanların, insan həyatı, həyat deyəm, biz lent kimi təsəvvür, lent, uzanan lent. Əslinə baxsan, həyat nədir? Əgər indinin içindədirsə, indi nədir? Bir andır. Keçmiş yoxdur, gələcək yoxdur. İndi də bir andır. Həyat da bu indinin üstündə, bu qıl körpüsünün məqamın üstündə duran bir şeydir. Və bu həyat bu qədər zəif olan, yəni lent kimi uzanmayan, stabil olmayan bir həyatın özü sağdan, soldan, yuxarın, aşağıdan minlərin təhlükələrin içindədir. Onun üçün də insanlarda özlərini qorumaq üçün
umutsuzluğa düşmemek için müxtəlif vasitələr ihtiyacı var. Onların biri de bu deməli irrasional olan şeylerdir. Yani izah olmayan. İndi marifçilik baxımından yanaşanda, burada misal üçün bu xanım deyəndə ki, mən mübarizə aparım, o əslən baxsın müəyyən məndə belə marifçiliklə əsl İslamın kombinasiyasıdır ki, yəni ki, möhfumat var, onu iblis işi dedilər və s. dedilər, möhfumat var və möhfumata qarşı mən qoyuram, əsl İslamı qoyuram. Marifçilər dedilər, möhfumata qarşı mən qoyuram, rasionalı qoyuram. Amma iş burasındadır ki, marifçilikdən sonra keçən neçə yüzillərdə, sizin dediğiniz o texnoloji uğurlarına baxmayaraq, yenə insanlarda, insanları yox, dövlət başçılarında, dövlət başçılarında, gizli qurumlarda və s. hamısında ekstrasenslərə, ekstrasenslərə deməli, falçılara diqqət var. Ona görə ki, yenə deyirəm, bizim gözümüzə aydın olan məsələlərdən başqa çox rasional ağlı sığmayan şeylər var. Məsələn, necə olur ki, o balıq zəlzələnin olmasını, tsunami gəlməsini bildirir. Hə? Necə olur ki, doğrudan da kimsə, həkim sağlamı kimsə sağlıdır. Necə olur ki, filan yerdə, müqəddəs sayılan yeri kimlərsə sağlıdırlar. İndi bayaqlar dostumuzun dediyi psixoloji şey, buna bağlı prinsipuna göre özür istəyirəm, çox özür istəyirəm. Əslində Albert Einstein'ın nisbilik nəzəriyyəsi çox şeyləri dəyişdi. Məlum oldu ki, bizim üçün mütləq qəbul etdiyimiz bir çox şeylər mütləq deyil. Yəni materiyanın özü də mütləq deyil, mütləqliyini itirdi. Və irrasionalizm fəlsəfəsi əslində 20-ci əsrdə çox böyük belə inkişafını gördü. Doğrudur mu? Düzdür, eyni zamanda əslində baxsan heç bizim həqiqətlə bağlı, yəni doğru nədir, gerçək nədir təsəvvürümüz 20-ci əsrin əvvəlində deməli, Russell ilə Whitehead'in sayısını dağıldı. Darmadağın oldu. Yəni, həqiqət məsələsi də. Amma bura kişilə bir tanımsız qurulubdur həqiqət üçün. Hansı həqiqətin? Aristotelin həqiqəti üçün. Aha. Onun üçün də belə qəribə şeylər çıxır. Çünki, misal üçün, xanımlar danışırlar, mifoloji dildə danışırlar. Cin, şeytan, bunlar mifoloji yemlərdir. Əgər cin və şeytan sözü Quranda da varsa, dini ənənədə varsa, bu deməkdir, ökələsindən baxsan, o cin ilə o şəkillərdə olan, göklərdə olan cindir. Nədir? Onun özü tapmaq çətin məsələdir. İndi, mən əsas nə deyim məsələ? Bizim cəmiyyətimizdə falçılıqdır, ekstrasensizlə bağlı başqa məsələ, bunların hamısından bağlı əsas problem onların təhlükəsini aradan götürməkdir. Düzdür, onun sonra ortaya çıxan sual ki, onların təhlükəsi nə ola bilər? Nə ola bilər? Nə? Əgər saatmaqla bağlıdırsa, tutaq ki, mən başa düşürəm. Birinci, onu sizə deyim ki, lisensiya məsələsi, ziyasətdən baxsan, bir təhlükəsi var. Lisensiya ilə bağlı, belə səbəb edir ki, lisensiya çox olanda o cəmiyyətdə korrupsiya çox alır. Yəni, əslən baxsan, ideal vəziyyətdə lisensiya verilir, az şeylərə verilir. İndi bu mənada, bu hüquqi nəzarət, bu ekstrasensdən bağlı, irrasional məsələlərlə bağlı, bunların hüquqi nəzarət necə olmalıdır? Bəlkə böyüklə işləmədilər, o da əhəmiyyət var o zaman ki, böyük pullar gəlir. Yəni, tutaq ki, bankalı. Böyük pullar gəlir, onun yəqin böyük məsələsi. Amma ki, tutaq ki, saatmaqla bağlı başa düşürəm ki, tibb nazirliyində, səhiyyə nazirliyində müəyyən parametrlərə qoyub deyə bilər ki, bu adamın hüququ var, yoxdur. O da bəlkə lisensiya yox, bəlkə də olmalıdır, orada böyük olmalıdır. Amma tutaq ki, gələcək görməklə bağlı. Hansı parametrlər tapasan ki, bu doğrudan da düz görür, əyri görür. Mən sənə gedim deyirəm, falçılıq məsələsidir, doğrudan insanı uzaq gələcəyə görmək məsələsidir, mən onu qəbul edirəm, o mənada yox ki, doğru sayıram. O mənada ki, mən bilmirəm, doğru-doğru deyil. Doğru deyil. Yəni, əgər biz doğrudan da bizim şuurumuz izah eləməyə qadir deyilsə, bu fenomen mövcud, biz buna niyə onda möhfumat adlandırırıq? Çünki orada, çünki ən yüksək səviyyəli dini ocaqlarının içində möhfumatçılar, fırlaşçılar olduğu kimi, ən gözəl dövlət qurumunun içində də minlərə şey olduğu kimi, burada da həmişə təhlükə var. Amma bir kütləvi şəkildə necə möhfumat demək var? Amma sadəcə mən istəyərim ki, bizim bu xanımlar biraz yəni bilsinlər ki, onların tutduğu yolda daha intellektual şey görən adamlar var və orada suallar var. Məsələn, sualların biri, məsələn, mən fikirləşirəm bu sualın cavabını o fal ideoloqları, nə bilim, ekstrasiyon ideoloqları, ən çox fal, öncə görürüm, məsələ məşğulluğunda tapmadılar. Bax, təsəvvür misal üçün, yəni sizin dediklərinizin, sizin dediyiniz... Bilsin ki, nə qədər canımda can varsa, əziyyətin problemi olacaq, onları artmağa qoymayacaq. O fikirdən mən ilahiyyə çıxıram. Yanınıza elə oturub ikisi, necə qoyursunuz bəs artmağa? Necə oturursunuz yanınıza? Mən bu qızı... Yəni, o bir xanım da olsun. Mən bu qızı ilk dəfə görürəm. Mən bunu yəni görməmişəm, bilmirəm. Ki, yəni nədir, nədir? Qaldı yeganə xanıma da o vaxt, mən nə demişdim? Demişdim ki, yeganə xanım, bu sırf şeytanın əməlidir. Onu bilir də, onu niyə deyirsən ona? Bu çəkinməlidir də bu yolda. Niyə? Pislik eləmirəm ki. Yox, şeytanı yol artıq özü pisdir də. Yox, bəs siz niyə çəkinmirsiniz? Mən niyə edirəm ki, çəkinir? Heç dinləmirsiniz. Qəti biri gəlsin, sübut eləsin ki, yəni Dilara xanım haradasa nəsə eləyib.
Yok, televizorda görmüştük ki. Yok, televizor siz niye onu... Sonra Rüya xan, Rüya xandan Zaur müəllim bizə gələndə çəkilişə. Bəli. Rüya xan dedi, yəni ki, şükür Allaha, mən nə demişəm Rüya xanda bugün olur, şükür Allaha. Amma Rüya xan dedi ki, Hacı xan, mən orada təhqir elədi, mən heç onun baxmağı...